Adamlar Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 74, sual 1. Bu sualımız ardıcalık bölmesine aittir. Gördüğümüz gibi bize adetler verilmiştir. Bu adetler çarpaz istikamette yerleştirilib ve müeyyen mantığı ardıcalığa esasen verilib. Biz ilk adetimizden başlayarak adetler arasındaki mantığı alaqanı müeyyen edib sualın kıymetini tapmalıyıq. Her bir ədəddən bir sonraki ədədə elde etmək üçün müəyyən əməllər yerinə yetirilir. Məsələn, 4 üstə gəl 4 bərabərdir 8. 8 üstə gəl 4 bərabərdir 12. 12 üstə gəl 4 bərabərdir 16. Ardıcılığımız üstə gəl 4 ardıcılığıdır. Bir istiqamət üzrə yerləşən ədədlər mövcuddur. Deməli, 16'nın üzərinə 4 gəlib sualı tapmalıyıq. 16 üstə gəl 4 bərabərdir 6 üstə gəl 4 10. 0 yazırıq 1 yadda. 1, 1 də yadda 2. Deməli, sual bərabərdir 20'ye. Doğru cavab B bəndir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.